Kənddən şəhərə yarmarkası yenidən fəaliyyətə başladı. Əvvəl ancaq həftə sonları fəaliyyət göstərsə də, artıq həftə sonu ictimai nəqliyyatın işləməməsi səbəbindən şənbə və bazar günləri ilə yanaşı cümə günləri də yarmarka olacaq. Kənddən şəhərə yarmarkası bu ünvanlarda fəaliyyət göstərir. Nərimanov rayonu, Fətəlixan Xoyski küçəsi 5, Gənclik metro stansiyasının çıxışı, Binəqədi rayonu, Süleyman Sani Axundov 5B, İnqilab kinoteatrının yanı, Xırdalan şəhəri, Heydər Əliyev prospekti 41 A. Hazırda Gənclik metro stansiyası yaxınlığında yerləşən kənddən şəhərə yarmarkasındayıq və yarmarkalar 3 yerdə fəaliyyət göstərir. Bütün yarmarkalarda isə iş rejimi eynidir. Səhər saat 9-dan axşam saat 7-yə dək buyurub gələ bilərsiniz. Köməkli yerlər gəlirik, malımızı satırıq, hər şeylə təmin edirlər, tərəzi ilə, stolla, əlcə ilə, hər şeylə təmin edirlər, çox sağ olsunlar. Var mı ümumiyyətlə müştəri? Var, var, çox sağ olsunlar. Müştərilər çoxdur, gəlirlər. Məhsulların daşınmasında çətinlik yaranır sizə? Yox, yox, çətinlik. Nə ilə gətirirsiniz? Maşınla. Burdan yoxsa? Şirkət maşın göndərir, gəlib aparırlar. Heç bir çətinliyimiz yoxdur. Nədən gəlmisiniz? Mən Gəncədən. Gəncədən gəlmisiniz? Gəncədən gəlmişəm. Nə gətirmisiniz? Mən yaxşı gətirmişəm dağ balı. Bal gətirmişəm, bal gətirmişəm. Satış necədir? Satış yaxşıdır, şükür. Necə oldu ki, niyə məhz kənddən şəhərə yarmarkasını seçdiniz? Yaxşıdır, bu yarmarkada nəyratçılığımız yoxdur. Bizim bir il bal yarmarkası olmadı deyin, ona görə biz indi bura gəlmişik. Kənddən şəhərə yarmarkası bir növ, yəni kətçi, yəni fermer öz məhsulunu birbaşa satışa çıxarmağı o deməkdir ki, yəni qiymətlər fərqində, daha doğrusu bazar qiymətlər nisbətən öz məhsulunu istədiyi qiymətə sata bilir. Klientlərlə, yəni alıcılarla ünsiyyət qurur, hər alıcının necə deyirlər, məbləğinə uyğun ona bal verə bilir, yəni qiymətə hörmət edə bilir. Bu dəfəki yarmarkaya öz məhsulunu brendləşdirən fermerlər də qatılıblar. Yəni, məhsullar qablaşdırılır və müəyyən ad altında alıcıya təqdim olunur. Soban təbii, tam keyfiyyətli kənd məhsulu satışını təşkil edir. Beləliklə, burada əsas məqsəd tam təbii kənd məhsullarının, uzqar kəndlərdə, rayonlarda istehsal olunan məhsulların ailə fermerlərindən alınması, onların Bakı ərazisində öz alıcısına çatdırılmasıdır. Fermerlər üçün bu alternativ satış kanalıdır. Və bu satış kanalını, təbii ki, məhsullar marketlərdə də satılır, bazarlarda da satılır. Amma fermerlərin hamısı öz məhsulunu gəlib o platformalarda reallaşdıra bilmirlər. Niyə? Çünki bir də nəqliyyat məsələsi vardır. Rayondan maşınla gətirmək lazımdır, burada yerləşmək lazımdır və s. Bütün bu amilləri nəzərə alaraq biz nəticə etibarilə logistik dəstək göstərərək fermerlərimizi öz məhsullarını yarmarkaya çıxarmasına şərait yaradırıq. Xatırladaq ki, fermerlər məhsullarının qiymətlərini özləri müəyyənləşdirirlər, ancaq yenə də qiymətlərə nəzarət olunur.